Real televiziyasının Rusya bürosu efirdədir. Rusya Federasiyasının paytaxtı Moskvada beynəlxalq turizm sərgisi keçirilir və Azərbaycan da bu sərginin iştirakçısıdır və qeyd edim ki, bu sayıcə 27-ci beynəlxalq sərgidir Rusiyada keçirilən, 26-cı sərgi isə 2019-cu ildə keçirilmişdi. Epidemioloji durumla əlaqədar 2020-ci ildə keçiriləcək sərgi isə təxirə salınmışdı və qeyd edim ki, bu sərgi dünyada turizm üzrə, turizm sayəsində keçirilən sərgilər arasında 5 əsas sərgilərdən biridir və qeyd edim ki, bu ilki sərgidə təşkilatçıların bildirdiyinə əsasən 22 min ziyarətçi bu sərgidə iştirak edəcəklər və onlar 91 ölkədən bu sərginin iştirakçısı olacaqlar və həmçinin bu il sərgidə 1523 şirkət yer alır və bu şirkətlər isə 229 dünya ölkəsindəndir. Və qeyd etdiyimiz kimi, Azərbaycan da bu sərginin iştirakçısıdır və Azərbaycan hava yolları bu sərgidə təmsil olunur. Epidemioloji durumla, yenə də qeyd edim ki, epidemioloji durumla əlaqədar olaraq Azərbaycandan da böyük nümayəndə heyətinin gəlişi planlaşdırılırdı, amma epidemioloji durumla əlaqədar bu gəliş də təxirə salındı. Onu da nəzərinizə çatdırım ki, bizim sərgidə, bizim stenddə Azərbaycana uçuşlar, Azərbaycana olan tur operatorlar öz layihələrini təqdim edir və Azərbaycana uçuşlar göstərilir. Və onu da xatırlatmaq istərdim ki, sərgi əsnasında bir sıra digər Rusiya şirkətləri ilə də müqavilələr imzalanmaqdadır. Bu saat olan məlumatlarımız bu qədər. Realda qalın, ən son məlumatları bizdən alın.